Hər kəs salam. Bu gün dünyada ağaclar olmasa nə baş verərdi? Ondan danışın. Ağaclar dünyanın can damarıdır. Təbiətdə olan bitki və ağac örtüyü dünyanın ekoloji sisteminin can damarından biridir. Ekologiya canlıların bir-biri ilə əlaqəsini göstərir. Ağaclar oksigen istifadə edən bütün canlıların yaşamağını təmin edir. İşlətdiyimiz qələmdən oturduğumuz stola kimi bir çox şey ağacdan düzəlir. Ağaclar torpaq sürüşməsi kimi təbii fəlakətlərin qarşısını alır. Ağaclar olmasa 80% binalar torpaq altında qalardı. Çox təəssüf ki, bu gün də ağaclar kəsilir və yox olur. Yerinə binalar tikilir. Böyük şəhərlərdə ağac sayı çox azdır və getdikcə də azalır. Ağacların yerinə tikilən binalar və maşınlardan çıxan tüstülər ozon qatını yox edir. Ağılda bir sual meydana çıxır. Ozon qatı yox olsaydı nə olardı? Ultrabənövşəyi şüaları yer üzünə vurar və bu da canlılar üçün çox təhlükəli olardı. Ultrabənövşəyi şüaları bədənimizə təsir etdikdə dəri xərçəngi ola bilərik. Günəşin yandırıcı istisi ekoloji tarazlığı pozardı. 1985-ci ildə alimlər Antarktida qitəsində həddindən artıq ərimə olduğunu söyləmişdir. Ərimə 1970-ci ildə başladığı sübut olundu və bu ərimə getdikcə yayılır və Amerikaya qədər gəlib çıxmışdır. Bu buzlar əriməyə başlayır və o qədər heyvan yuvasız qalacaq. İşlətdiyimiz ətir belə ozon qat təbəqəsini yox edə bilər. Ona görə də ətrafı zibillənmək və ətraf təmiz saxlamaq lazımdır. Bəli, bəli. Səbəb ağacların kəsilib yerinə bina tikilməsidir. Bu aldığımız nəfəsin çirklənməsi və ozon qatı üçün hansı tədbir olmalıdır? Meşələri yox edilməməsi, işlədilən kimyəvi maddələrin zərərsizliyinin işlədilməsi, kondisioner soyuducu qazlarının atmosferə buraxılmaması, zavod bacalarına və maşın borusuna filtr taxmaq, ətrafı zibillənməsinin qarşısını almaq, hamı bunları etsə isə ozon qatının parçalanmasının qarşısını ala bilərik. Bu videodan sonra hamı gedib əlindən gəldiyi qədər ağac əksə çox yaxşı olardı. Bəli dostlar, videonun artıq sonuna gəldik. Çalışdığınız qədər ətrafı zibilləməmək və havanı təmiz saxlamağı bacarmaq lazımdır. Videonu bəyənməyi, paylaşmağı və yorum atmağı da unutmayın. Kim nə qədər ağac əksə yorumda da yazsın. Hamı bir-birinə dəstək olsun, ağac əksin. Kim nə qədər ağac əkə bilir əksin.